küçük hanımlarımız. Bugün yine gençlik filialındayız ve bugün de sizlere küçük beden ölçü hanımlar için böyle bir güzel stent hazırladık. Stentimizde hem gündelik hem de klasik üslupta olan etekler sizlere təqdim edeceğim. Bildiğiniz gibi mağazamızda 50% indirim kampanyamız başlayıb. Həmçinin bu etekler de 50% indirime aiddir. Həmçinin üzerinde olan bu prof şuba işlemeli libas, bel hissəsindən eyni materialdan kəməri də var. 36-38-40 ölçüləri ilə satışlarda çok güzel bədənə oturuşlu bir kəsimi var. Əynində çok güzel görsənir, materialı çok rahatdır. 50% indirimlə əldə edə bilərsiniz. Ünvanımız Atatürk Prospekti 41-də yerləşir. Bu short ətəyimizi təqdim edeyim sizlere. Materialı çok güzel, çok yumuşaqdır. 50 manat olur indirimlə. Qiymətdə 99 manatdan indirimə düşüb. Daha sonra növbəti belə bir qısa model ətəyimiz var. 36-38-44 ölçü aralığında giyinən hanımlar için daha bir qısa modelimiz. Ön hissəsi zamanla açılıb bağlanır. Və belə bir gözəl A kəsimli ətək modelimiz var. Hansı ki siz bu modeli çox gözəl köynəklərlə kombin edərək hətta kokteyl bir ətək kimi də geyinib istifadə edə bilərsiniz. Daha sonra kloş bir modelimiz. A kəsimli bir ətək, bel hissəsindən eyni rəng tonlarında dəri kəmərlə kombin olunub. Təbii ki, hər birinin üzərində, etiket üzərində olan qiymətinə 50% indirim olacaq xanımlar. Biz bacardığımız qədər sizlərə göstərməyə çalışırıq, amma vaxtımız olduğu qədər təbii ki, tez-tez göstərəcəm. Qiymətini deyə bilməyəcəm bəzilərinin, ona görə də ətrafı məlumat üçün xayiş edirik ki, bəyəndiyiniz modeli skrin edib direktimizə yaxud qoçaq nömrələrinizə göndərəsiniz. Daha sonra belə bir sadə düz uzun ətək modelimiz var. Çox gözəl əyinə turşu var bu modelimizində. Digər filialda rəng çeşidi olan bu ətəyimiz. Daha sonra belə bir gözəl ipək model ətəyimiz var. Son bir ədəd qalıb. 115 manatdan düşür. 57 manata qiyməti indirimlə. Və son bir ədəd qalan bu modelimizi də sizlərə təqdim etmək istəyirəm. Qiyməti 110 manatdan indirimlə 55 manata düşür. Son bir ədəd 42 ölçüsü qaldı. Bu modeli də çox sevmişdiniz. Ölçülər yenidən gəlib. Üzəri bu printli çox gözəl libasımız, ətəyimiz. Və iki rəng çeşidi ilə satışda olan bu ətəyi sizlərə göstərmək istəyirəm. Hansı ki, hər biri son ölçüləri qalıb. Belə bir gözəl qara rəngi son 38 ölçüdə və 5 rəngi son 36 ölçüdə. Amma böyük ölçülərə də gedir. Daha sonra kətan materialdan çox gözəl ətəyimiz var. Mağazamıza yeni gəlib. Uzun bir modeldir. Əyində çox gözəl oturuşu var. Bunu da siz ağ rəngli köynəklərinizə kombin edə bilərsiniz. Keçək biraz daha klasik üslublara. Belə bir gözəl ətəyimiz var. Klasik üslub iş üçün xanımlarımız ətək açarırsa bu modelləri seçim edə bilərsiniz. Nazik cins materialda. Daha sonra biraz açıq tonlarda. Daha sonra belə bir gözəl göy rəngli modelimiz var. Klasik üslubu sevən xanımlar üçün. Bel hissəsi mirvari işləməli bu modelimizdə var. Belə bir gözəl model. Təbii ki, bu kəmərini istədiyiniz kimi bunu önə də qoyaraq giyinə bilərsiniz. Tam fərqli bir görünüş yaradaraq yan hissəsindən istifadə edə bilərsiniz. Belə bir gözəl ətəyimiz var. Biraz öncə göstərdiyimiz bej rəngin qara rəngidir xanımlar. Qiymətini də qeyd edeyim sizlər üçün. 110 manatdan düşür 55 manatı belə gözəl sadə ətək. Və son olaraq bu ətəyimizi sizlərə göstərim. Qafri model. 99 manatdan 50 manata düşür. Hər birinin ölçüləri var. Ona görə daha gözü dəvət edirik. Gənclik filialımıza buyurub gəlib bu endirimlərdən yararlanmaq üçün xanımlar. Xanımlar, indi də keçid almışıq. Böyük bədən ölçülü ətəkləri sizlərə təqdim etməyə. Bildiyiniz kimi gənclik filialımızdayıq. Hal-hazırda gənclik filialından sizləri salamlayırıq. Ətəklərimizin təqdimatıdır. Belə bir gözəl, yeni, tam fərqli bir üslubda olan ətəyimiz. Digər filiallarımızda, Əhmədi filialımızda qırmızı və qara rəngləri kiçik bədən ölçüləri ilə satışdadır. Yeni gəlməsinə baxmayaraq çox sevildi, təkrar sifariş olundu. Bu ətəyimiz bitib, artıq yenidən ölçüləri ilə satışdadır. Çox gözəl bir materiala sahibdir. Daha sonra yenilərdə ölçü aralığı 42-dən 48-ə kimidir bu modellərin. Belə bir gözəl rəngi də var. Materialı olduqca fərqli yumuşaqdır. Şifon material, belə bir gözəl ətəyimiz var.
lisə model. 130 manatdan düşür 65 manata indirilən. Daha sonra Külçatlı belə bir gözəl modelimiz var. 69 manatdan 35 manata əldə edə bilərsiniz. Yeni gəlməsinə baxmayaraq artıq endirimlədir. Düz printləri sevən xanımlar üçün növbəti ətəyimiz 69 manatdan 35 manata düşür. Həmçinin açıq rəngli klasik üslublu bu. Ətəyimiz 69 manatdan 35 manata düşür xanımlar. Daha bir böyük bədən ölçülü gözəl ətəyimiz var. Sadə düz kəsim 89 manatdan 45 manata düşür. Bu modelimizi təqdim etmək istəyirəm sizlərə. Rəng çeşidləri ilə satışlarda çox gözəl bir materialı modeli var. Bu ətəyimizin qiyməti 115 manatdan düşəcək 58 manata. Bədən həm də böyük bədən ilə satışladı. Bu ətəyimiz klasik üslub sevən gənc müəllimə xanımlarımız da rahatlıqla alıb geyinə bilər. Çox gözəl bir modeldir, çox sərin zərif bir modeldir. Növbəti klasik, sadə düz qələm ətək dediyimiz bir model. Ön hissəsinin yarıqları da var. Ölçü aralıqları 42-48-ə kimidir. Belə bir gözəl ipək materialdan A kəsimli ətəyimiz 99 manatdan 50 manata düşür xanımlar. Çox münasib qiymətlərə düşür. Ona görə də hər birinizi dəvət edirik mağazamıza bu endirimlərdən yararlanmaq üçün. Buyurun, gəlin. Hər biriniz endirimlər bitmədən yararlanın. Yubka brik istəyən xanımlar üçün bu modelimizi təqdim edirəm. Ön hissəsi belə bir atqılı bir modeldir. Böyük bədən ölçüdə xanımlara uyğundur və təbii ki, xanımlar bu hələ də son deyil. Ona görə də biz izləmədə qalın və mağazamızda 50% endirimlərdən bitmədən yararlanmağa tələsin. Hər birinizi birinci gerçək filialında, daha sonra da digər iki filialımızda gözləyirik. Buyurun, gəlin.